Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimize şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm on əhləbeyt əshabına olsun. Baxın deyib peyğəmbərimiz sallallahu əleyhi və səlləm əksiru zikra hadim ləzzat. Bütün ləzzətləri yox edən ölümü yada sal. Subhanallah. Baxın deyək alimlərdən birisi əgər bir insan ölümü hər zaman xatırlayarsa ona 3 dənə şey verirlər. Nədir? tövbəsini tələsə təzələşdirər. Qəlbi qənaət bəxş olar ki, onsuz da hər bir şey dünyada qalacaq. Hamız Allah dərgahına gedərik. O naşat ibadə ibadətlərində səhlənkər olmaz. Nəyə görə? Çünki bilir ki, hamız Allah dərgahına gedəcək. O men nessiyəl maut. Amma kim ölümü xatırlamazsa, ancaq dünya dünya ona 3 də nə cəza verirlər? Nədir? Tövbəsini gecikdirər. Allahın ona verdiyinə razı qalmaqdan uzaq düşər cənaət bəxşi olmaz və ibadətlərində səhlənkər olar, təmməl olar. Ona görə nədir? Mömin hər zaman xatlamalıdır ki, hamımız bu dünyadan nədir? köçüb gedəcək. Subhanallah. Həmçinin dünyada baş verən müsibətlərə görə üzülmə. Sənin başına gələn xəstəlik, bəla, müsibət bunun görə Allah sənin günahlarını bağışlayır. Baxın deyək ki, ibnə qeym, "Ləhula masaibü dunya, əyə dünyə müsibətləri olmasaydı qiyamət günü Allah dərgahına müflis olaraq gedərdik. Onsuz da günahlarımız çox." Allah tərəf kullarını imtihana çəkir ki, səbrəsinlər. Onunla nədir? Onun günahlarını bağışlasın. Subhanallah. Baxın, peyğəmbərimiz nə buyurur? "Ləv kanat dunyə tə'dilu indəllah cənāḥa ba'uda", əgər bu dünyanın Allah dərgahında bir ağca qənədinin qanadı qədər və ya bir mələğin qanadı qədər dəyəri olsaydı, "məsəqa kəfərə minəha şurbətan", kəfərə bir qurtum su da verməzdi bu dünyaya görə görürləməsən. Bu dünya nədir? Fani dir. Mömin axirət üçün hazırlaşmalıdır. Subhanallah. Çünki hamımız nədir? Bir gün Allah dərgahına gedəcək. Ona görə mömin hər zaman çalışmalıdır. Baxın elqalb insan qəlbinə düzəltməlidir. La yasluh insanın qalbi salih olmaz, insan qəlbində sevinç olmaz, insanın qəlbində gözəllik olmaz, insanın qəlbində rahatlıq olmaz, insanın qəlbində bütün bu gözəl xeyirlər olmaz əror Rəbbinə ibadət misə. İnsan qəlbi nə zaman rahatlıq tapacaq? O Rəbbinə ibadət edir, Rəbbinə bağlanır, dua edir, Rəbbinə dönür, tövbə edir. Subhanallah. O zaman insan qəlbində rahatlıq olacaq. Amma bütün bunlarsız, Rəbbinə bağlanmadan, Rəbbinə dönmədən heç zaman qəlbində rahatlıq tapa bilməyəcək. Bütün dünya onun olsa da. Uca Allah fərəbizləri hər zaman Xeyir düzlərinə, xeyir işlərə müvəffəq eləsin, dualarımız qəbul eləsin. Amin.